Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Sizlərə möhtəşəm bir mənzil təqdim etmək istəyirəm. Niyə görə möhtəşəm? Təmirindən yəqin ki, hiss edirsiniz. Elə isə vaxt itirməyək, buyurun mənzillə tanış olaq. Beləliklə, 3 otaqlı 113 kvadrat metrlik bir mənzil. Neftçilər metrosunun yaxınlığında yerləşir. Bura mənzilin qonaq otağıdır. Bura isə mənzilin mətbəxidir. Demək, koridor hissədə mənzilə daxil olarkən mətbəx və qonaq otağı. Mətbəx koridor hissə tamamilə isti polla təmin olunub. İstilik sistemi, kombi, qaz var, çıxarışı var hər bir sənədi qaydasında. Mətbəx hissədən vitraj pəncərə ilə şəhərə gözəl mənzərəsi var. Qonaq otağı və mətbəxlə tanış olduq, indi isə yataq otaqları ilə tanış olaq. Əlavə 2 yataq otağı var, valideyn yataq otağı və uşaq yataq otağı. Bura valideyn yataq otağıdır. Gördüyünüz kimi yataq otağı da mebellə təmin olunub və bu dizayn qarşısında doğrudan da deyiləcək bir söz yoxdur. Keçək növbəti otaqlara tanış olaq. Və bura isə vanna otağıdır. Koridor hissəyə daxil olarkən sol tərəfdə yerləşir. Və beləliklə möhtəşəm dizayna malik 3 otaqlı 113 kvadrat metrlik bir mənzil satışdadır. Qiyməti ilə maraqlananlar bizimlə əlaqə saxlaya bilər. Yerləşir Neftçilər metrosunun yaxınlığında. Bizi izləmədə qalın.